Allahun elçisi Muhammad peyğəmbər s.ə.v. buyurub: Qəbrəvi hər gün 5 dəfə insana nida edib deyər: Mən kasapçılıq edirəm, özünüzlə xəzinə gətirin. Mən qorxuyeviyəm, özünüzlə ünsiyyət üçün birini gətirin. Mən ilanlar və əqrəblər edirəm, zəhərə qarşı dərman gətirin. Mən qaranlıqlar və zülmət ediyəm. Özünüzlə nur və işıq gətirin. Mən qumlar və torpaqlar ediyəm. Özünüzlə xalı gətirin. Soruşdular, ya Resulullah, onlar nədir? Həzrət Peyğəmbər buyurdu: Xəzinə la ilaha illallah seçiridir. Ünsiyyət vasitəsi Quran tilavətidir. Zəhərə qarşı dərman sədaqələrdir. Üşük həmin gecə qılınan namazdır. Xalı isə xeyr əməldir.